Su satanın
hardadır həlim? Abbas. Abbas. Ha, Abbas. Bəs qalaları bayaqdan qalaq qalayan. Daha gözlüyüm ki, bir səkdən çay verəcəksə belə də olmadı. Sənə hər bir uşaq var. Nəhdə kim oldu? Deməli, burada bütün beşdaş oynayanlarınız da var idi. Sizin valideynləriniz bəlkə uşaq olanda beşdaş oynayıb, bəlkə də oynamayıblar, mən oynamışam. Daha nəyiniz var idi? Görün, nələri bizə burada yaşatdılar. Hansı xatirələr yaşadıq və əlbəttə ki, bu bizim milli adət ənənələri yaşatmaq, ötürmək və ötürəndən sonra da o nəsillər özlərindən kiçiklərə ödəcəklər. Çox xoş idi ki, bu gün zalda bütün valideynlərimiz sizi gördü. Ancaq bir sualım olacaq. Bu dekorasiyaları kim düzəldi? Aşkın, Kanan. Mən orada daha çox rəmziyə məlum istəyirdim. Demək bütün rəmziyə dekorasiyalar qalmasını Aferin sizə və balacalar seçilməyə göstərdirdi. Buna deyilir, əl işi. Daha sözüm yoxdur. Mən deyilsən, təbriklər də dedim. Adam nə vaxt çox qarşı qalmayanda. Ancaq mən bugün çox sevdirəm ki, bizim belə gözəl aparmışlar. Almışlar uşaqlarımız. Azərbaycanı layiqincə təmsil etməyə hazır. Sağ olun, hər birinizi Mariborda idi.